Xəbər verdiyimiz kimi bugün 7-ci çağırış Milli Məclisin ilk iclası keçirilir. Məlumata görə parlament rəhbərliyində təmsil olunacaq şəxslərin adları bəllidir. Milli Məclisdə çoxluğa sahib olan Hakimiyyən Azərbaycan Partiyası sədr postuna deputat Sahibə Qafarovanın namizədliyini irəli sürüb. Sədrin birinci mavininin kimliyini də iqtidar partiyası müəyyən edib. Ən son məlumatlara görə YAP Milli Məclis sədrinin birinci mavini postuna baş nazirin sabiq mavini Əli Əhmədovun namizədliyini irəli sürüb. Qeyd edək ki, Milli Məclis sədrinin mavinləri vəzifəsinə deputat Musa Qasımlının və deputat Rafael Hüseynovun namizədlikləri irəli sürülüb.